Değdi saçlarıma bahar küleği, nazen de sevgilim yadıma düştü. Her elin bahtine bir güzel düşer. Sevgilim yadıma düştü. Sen de tekçe benim adıma düştün. Nazen de sevgilim yadıma düştü. Sen de tekçe benim adıma düştün. Nazen de sevgilim yadıma düştü. Sen de çömenim adıma düştün, nazen de sevgilim yadıma düştün. Ne dedim bir defa, bir evet almış şey. Çok sağ ol, çok sağ ol, çok güzel. Çok üreğe böyle toxunan, hoş gelmişsin. Adın nedir? Salam, adım Murat'dır. 26 yaşım var. Bakı şehrinden müsabakaya koşulmuşam. Murat, elə xallar, elə xallar vurdun ki. Elə gözəl, belə, əslində gələcəkdə biraz da üzərində işləsən, daha onu həzin, daha incə oxuyacaqsan, əminəm. Amma sən bunu ilə belə gözəlsən, gözəl ifa etdin və mən deyirdim ki, mən oğlan səsinə dönməyəcəm, sən mənim əminəm. Çox sağ olun, minnətdar olun. Doğrudan, heç də peşman deyiləm. Bravo sənə, bravo sənə. Çox sağ olun, minnətdar olun, mən də sizə olun. Mən bir şey də qeyd eləmək istəyirəm ki, Tüzələ xanım, həqiqətən də bu səmiyyətimdən, tan səmiyyətimdən qeyd eləmək istəyirəm. Mən çox istəyirdim ki, hədsiz dərəcədə bu layihəyə qoşulum. Amma sadəcə olaraq mən elə düşünürdüm ki, həqiqətən də qoşula bilməyəcəm. Nə üçün belə düşünürdün? Bundan ötəri ki, mən artıq ikinci vətən müharibəsinə yola düşdüm. Var olasın, sağ olasın. Və mən düşünürdüm ki, gedib də vətən uğrunda şəhadətə qovuşmaq da var və qalib ordunun əsgəri kimi geri dönmək də var. Və çox şükürlər olsun ki, mən bu günlərin qalib ordunun əsgəri kimi geri döndüm. Və mən buradan da demək istəyirəm ki, Allahdan bütün şəhidlərimizə gəni-gəni rəhmət diləyirəm. Qazilərimizə can sağlıq arzulayıram və o cümlədən də bütün döyüş yoldaşlarımı, komandir heyətlərimi hamısını buradan salamlayıram. Hansı bölgələrdə Cəbrail Qubadlı istiqamətində görüşlərdə iştirak edin üçün, bağlı. Verədiniz. Çox sağ olun, minnətdarım, var olasın. Gəl səni bir bağırma basın, əskərimizi bağırma basın. Yaşa, var ol, var ol, var ol, var ol, var ol, var ol. Murad, çox gözəl musiqi də seçmişdin, Andrey Babayevın. Yəni, hər kəsin çox, hamının çox sevdiyi mahnıdır. Çox da qəşəng oxudun, səsində çox güzəl kədər var idi. Mən dedim ki, Bilyat xanım bir dənə qalmayacaq. Çünki o mahnı mələgər, o da ifa eləmişdi. Əslində, melizmaların daha az olduğu üçün dönmək istəmirdim, amma səsindəki o kədər məni məcbur elədi dönməyə. O qədər sən bütün düşüncəni, bütün qəlbinin gözəlliyini o səsinə ötürə bilmişdin ki, bu mahnıda, yadıma düşdü mahnısında vurmadığın melizmaları o səsindəki kədər, o qəlbinin gözəlliyi tamamladı. Yəni... Çox sağ olun, Bilyan xanım, minnətdarım. Və o cümlədə 4 üstadımıza da minnətdarlığını bildirəm. Çox sağ olun, var olasınız. Çox sağ olun. Biz sənə əlbəttə ki, sonsuz təşəkkürümüzü bildiririk və biz hamımız artıq öz ərazi bütövlüyümüzü
təmin etmiş bir xalq olaraq təşəkkür edirəm. Çox sağ olun. Sizin sayənizdə. Həm başda əlbəttə ki, Ali Baş komandanımız və bütün bizim bax belə igid oğullarımız bizə bu günü yaşatdılar və biz bunu yaşayırıq. Artıq dərk eləməyə başlamışıq. Artıq o fəxr, yəni oradan, kənarlardan nə sözlər eşidirik artıq. Bizə o qədər gülünc gəlir ki, o danışılan söhbətlər. Çünki biz artıq güclüyük və bizim güclü ordumuz var. Biz sizinlə fəxr edirik. Çox sağ olun. Murad, sənin üçün bu səhnə çox kiçik görsənməlidir. Sən elə bir imtihan keçmişsən ki, dünyanın ən böyük imtihanı. Bəli, sənin üçün bu səhnə çox kiçikdir. Murad, hər halda əmin əllərdəsən. Hər halda əmin əllərdəsən. Odur ki, seçim sənindir, buyur. Və əziz dostlar, Muradın qərarını dinləyək. Çox sağ olun, çox sağ olun. Amma seçim bizim əskərimizə, bizim Muradımıza aiddir. Murad, seçimini et, biz də həyəcanlıyıq. Mən yenə də deyirəm, dörd ustadımızın dördünə də təşəkkürlər edirəm, minnətdarlığımı bildirirəm. Mənim üçün çox çətin seçim olacaq həqiqətən də. Hər ki seçim ürək yatımlı olacaq, heç narahat olma. Kimi seçsən, hamıya xoş gələcək. Tunzağa xanım, mən sizi seçmək istəyirəm. Dünyan xanımə də təşəkkür edirəm, çox sağ olun. Gördüğünüz için çok sağ olun. Teşekkür ederim. Her şey olur.